14. suala baxırıq. 14. 14-də baxaq var. 14-cü suala baxırıq. Baxın bura yumruluyuram 14-də. With this house 5 years ago. 5 years ago-sa ago olduğuna görə past simple qoyaq. Ya adı, ya bedi, ya da zedi. And ever since olduğuna görə də present perfect yapışdırdı. Bu ikinci qoşluğa. Present perfect haradadır? Have been living. B variantı düşüklar. 14-də B variantı olur. Tərcüməsini deyək. We bought this house 5 years ago and we have been living in it ever since. Biz bu evi almışıq 5 il qabaq və onun içində yaşayırıq o vaxtdan bəri. O cavab B variantı olur. 14-ü dedik 15-ci suala gəlmiş. We tea when the telephone demek biz çay içmək telefon zəng çalanda. Biz çay içirdik telefon zəng çalanda. Doğru cavab A variantı. A variantı doğru cavab oldu uşaqlar. 15-ci sualda. We were having tea when the telephone rang. Biz telefon çalanda biz çay içirdik. 16-cı testə gəldik. 16-cı burada olacaqdı. My brother part in the battles when he was on the front, o cəhbədə olanda. Demək keçmişdədir. Keçmişdə olduğuna görə bu boşluğa da keçmiş qoyardı. O da olacaq took part. Olacaq C variantı uşaqlar 16-cı sualda. My brother took part in many battles when he was on the front. Mənim qardaşım cəhbədə olanda çoxlu döyüşlərdə iştirak edib. 17-ci suala baxırıq. If the taxi hit the line. If-dən sonra will olmaz uşaqlar, would olmaz. B variantını qoyaq bir testə bir baxaq. If he doesn't take, he will miss the train. Əgər o taksi tutmasa, treni qaçırdacaq. B variantı doğrudur. He-də do olmazdı. He has not taken, if-dən sonra present perfect işlədib. Sonra əsas cümlədə past simple işlətmək olmaz. Doğrucağımız B variantı olmuşdur. 18-ci testə gəldi, 18-ci testə. Burada məhzun növdəki variantını tapacaq. They always laugh. Love present simple olduğuna görə olacaq he, tamamlığı yani he-nin müftədə olaraq işlədirəm. He is loved olacaq. He is loved always. He is always loved at, o da olacaq B variantında deyəsən. 18-ci testdə uşaqlar B variantı olacaq. Bunu belə cızaq. 19-cu testə gəldi. When did he publish the article? Did he publish past simple-dadır. Past simple-da was, were olur məhzun növü düsturu olacaq. Was the article published? Was the article published? Beni de koyak kabağına. When was the article published? Article ne bak çap edilir. O da oldu. C variantında çocuklar. Hemen gördüğümüz yazdığım şey. 19'da. Məqalə nə vaxt çap edilib deməkdir. The children, burada 20 ilə 21-ci testə biz altına xəttləşdirilmiş cümlələr üzərindən sual verəcəyik. 20-ci testə. 20 nömrəyə baxaq. The children stayed at home because it was frosty. Uşaqlar evdə qaldı. Çünki şaxtaydı. Deyəcək, çünki olanda uşaqlar niyə olur sualı? Why? Why bir dənə D variantındadır. 20-də D variantındadır. Why did the children stay at home? Nəyə görə uşaqlar evdə qaldıraq? Çünki çox şaxtalıydı. Uşaqlara da, tələbələrə də öyrədəndə deyirəm, why ilə sual olanda because ilə cavab verməlisiniz. Nəcə öyrəcəkdim məktəbə? Çünki öyrənmək istəyirdim. Gəldi, 21-ci gəldi. There is a lot of snow in the yard. Çoxlu qar var. A lot of how much deyəcək. How much snow is there? There is how much snow is there? O da olur deyəsən 21-də B variantındadır. How much snow is there? Is there. Doğru cavabımız B variantı oldu. Suala verək. Baxaq. How much snow is there in the yard? Bağda nə qədər qar vardır? 22-ci suala gəldik. I have had nothing from him. He joined the... Baxın. Have had present perfect. Present perfect-dədir. Joined isə past simple-dədir. Joined isə past simple-dədir. Demək, bura nə çatışmır? Present perfect-lə past simple-ı since birləşdirir. Since düsturunun, elə since-in mövzu olaraq kanalımızda vardı since bağlayıcısının izahı. Ona baxsanız, yəni tapa bilərsiniz. Since olanda since tərəfdə past simple, əsas cümlədə də present perfect işlənir. I have had nothing from him since he joined to the army.
O orduya katılandan beri ben onların hepsini almamışam. Daha beri veraget sevirdim sizin için. Siz yine cevap sevirmediniz beraber. Lofer'i temsil edemediniz. 23. testten devam edelim. Nobody knows the reason. The reason olan da uşaklar, bunu reason bu yılda sınavlarda düşmüştü. 2016'nın TGDK sınavında düşmüştü reason. Demişim uşaklar reason olan da why'ı yapıştırırsınız bura. Reason why. Tayin budak cümlelerinde. The reason why she is late again. 23'te oldu. 23'te oldu. C variant oldu. Nobody knows the reason why she is late again. Hiç kimse bilmir. Onun yerinden yetişmeyenin səbəbini. Altına xətt çəkmiş sözün sinonimini tapacaq. Sinonimini tapırıq. To be late, gecikmək. Gecikmək. 24-də uşaqlar gecikmək yəqin ki, missed. Yetişməmək mənası olur. Tall sözünün antonimini tapacaq. O da olar. Tall hündür demək uşaqlar. O da olar short, qısa. He isn't as tall as his brother. O qardaşı kimi hündür deyil. He isn't as short as his brother. O qardaşı kimi kiçik deyil. Burada text quracaq. At the ministry must the engineer languages now working foreign office. Burada da engineers'dan başlayacaq. The engineers. The engineers'dan başlayacaq. 3. The engineers working at the ministry. 6. 3, 6, 1 haradadır. Working at the Ministry of aha olmadı 3 6 1 vardı mı 26. sual 3 6 A'da yoktu ama Y'de var imiş. Burada bakalım olsun. İndi 3 6 1 yerine koyaq. Y variantlı bir yerine koyaq bakalım. The engineers working at the Ministry of Foreign Trade must now foreign languages tamam mı? Ye variantı doğrudu. Demek Harici İşler Naziri, Harici of Trade, Minister of Foreign Trade, Harici İşler Naziri, Harici İşler Naziri, Harici Ticaret Nazirliğinde işleyen mühendisler incisini bilmezdi. Harici dilleri bilmezdi. Doğru cevap ye variantı. Okay. 27. suala geldik. Please as carefully drive you can as. Zahmet olmasa please drive as carefully as you can. 5, 4, 1, 3, 2, 5, 4. Doğacağımız A variantı oldu. 27. sualda. As carefully as you can. Belə demək olacaq. Tərcüməsi belə olacaq. Zahmet olmasa bacardığın qədər yavaş sür. Please drive as carefully as you can. Çünkü 28. testə gəldi uşaqlar. 28. testə gəldi. When asked the old man, qoca kişidən soruşanda, have you ever been? We asked the old man, have you ever been to Şuşa? Biz qoca kişidən soruşduq ki, sən heç Şuşada olmusan mı? Bu test olduğu müddət daha Qarabağ müharibəsi gedirdi, o qızğın aşamasındaydı. Şuşa getmişti ama Ağdam desen getmemişti. 1993'ün testi. Biz testten soruştuk. We asked the old man. Vasitəsiz nitqə çevirəcək uşaqlar 28. testdə. We asked the old man that he had been ever. We asked the old man. Baxın, burada vasitəsiz nitqdə. Biz əgər vasitəsiz nitqdə sual sözü yoxdursa, biz ondan ya if ilə, ya da whether ilə tamamlıq budaq cümləsində çevirəcəyik. Ya if, ya da whether. O if ilə whether olan ya buradadır, ya buradadır, ya da buradadır. Baxın. Y variantına baxaq. We asked, keçmişdə soruşduq ki, o Şuşada olubmu? Ora present perfect-in yeri yoxdur. Baxın, yəni has olmaz. Sonra isə y, D variantında soruşuqlar. Budaq cümləsində had-i he-nin qabağına keçirdik. Görürsünüz. Hədi inin qabağına keçirdik. Qaldı C variantı. We asked the old man if he had ever been to Şuşa. Biz qoca kişidən heç Şuşada olub olmadığını soruşduq. Belə baxanda həqiqətən asan sual deyil. Deyəndə ki 93-də 92-ci illərdə asan suallar olub. Gördüyünüz kimi asan sual olmayıb. Hətta bu sualları təqdirdə artıq çıxardıb.
cinsinden ama karşıyeli yerden istesem ürenden keserdi bu suallara gaytarsan böyle bir tatlı suallar salsan. Okey, ciddi 29. suala geldi. 29. sual, vasitəli vasitəsiz nitqə aid testlər vardı, amma dərs izah eləməmişəm sizə. Bizim kanalda yoxdur, amma izah eləyəcəm. Ən yaxın zamanda bu imtihanlar tutarsan, yayda hazırlayacağım sizə. Artıq izah edilməmiş. Bir iki dənə dərs var, onu da izah eləyəməsə 100% qramatik olacaq. Amma deyək ki, indiki təqədə qədər soruşmadığına görə də hələ qabağa salmamışam bu sualları. She said the children don't be. Bunlar don't, yani bu olanda, əmr cümləsi olanda kompleks obyektə çevirəcəyik. 29-cu sualda uşaqlar kompleks obyektə çevirəcəyik. She said the children that olmayacaq. She told the children that, she told the children don't be. Don't be yox, kompleks obyekt olacaq, not to be olacaq. Not to be. That olmayacaq, not to be. She told the children not to be afraid of difficulties. O uşaqlara çətinlikdən qorxmamaqlarını dedi. Not to be afraid of difficulties. Burada nə, burada tərcüməsini eləyəcək. Although he, amma ingilis dilindən Azərbaycan dilinə çevirəndə asan olur, olsun. İngilis dilindən Azərbaycan dilindən ingilis dilinə nisbətən çətin olur. Although he has been in Germany for more than 10 years, his German is still very poor. Baxmayaraq ki o Almaniyada 10 ildir, onun Alman dili hələ də zəifdir. Lakin 10 ilə yaşlı amacalı baxmayaraq ki, olacaq. Amacalı 10 yaşmalı baxmayaraq, Alman dilinin yaşamasına yox, olmasına. Burada bin yox. Burada bin yox uşaqlar, olmaq sözü. Live yox, olmaq bin yazıblar. Yəni, biz yaşaması yox, olmasına deyəcəyik. C variantı. B-də yaşamaq sözü vardı, olsun. Amma B-ni də götürə bilərdik, əgər C olmasa. Almanya'da 10 ildən çox yaşama olmasına baxmayaraq, Alman dilini hələ də zəif bilir. Although he has been in Germany, in Germany. Baxın, burada belə bir şey deyək, mən sizə bir dənə şey deyəm. Burada TQDK-da bir yanlışlıq vardı. In yox, to Germany olacaq. He has been to Germany. Diqqət edirsiniz, TQDK-nın əvvəllər çox səhv olur ki, beləncəsinə. Amma olsun, artıq daha profesionallaşıblar, ustalaşıblar. Daha yaxşı imtihan keçirdirlər. Kəş bu imtihan sistemi bağlanmaya. İmtihan sistemi bağlansa böyük ziyanlar çəkə bilər tələbələr. Gəti 31-ci suala baxırıq. 31-ci suala baxırıq. 31-ci suala baxırıq. Baxaq 31-ci. Sizin axırıncı məktubunu alandan bəri sizinlə işləyəcəyik. Bu haqda düşünürəm. I have been thinking about Yəbəndildədir, I have been thinking about since I got your last letter. Evariyyatında. I have been thinking about it since I got your last letter. Yəbəriyyatı oluşuqlar. Cümlələrin məntiqi davamını tapacaq. 32-yə baxaq. I gave the umbrella to my sister. Mən umbrellanı bacıma verdim. As she had lost hers. Devariyyatını yaza bilərik. Obsirlər niyə olmayacaq, onu deyəcəm. D variantını yazaq. Baxın, bacıma keçmişdə verdim. O dayanırdı orada. İndi dayanır, indiki zamanları çıxıram. İndiki zamanları çıxıram, qaldı bir dənə keçmiş zamanı. Çünki zaman da uzlaşacaq, həm də məntiq də uzlaşacaq. Bacıma dünənləri zontiki verdim. Çünki indi yağış yağır, mənası əlbəttə ki, tamamlamır bir-birini. 33-cü testə gəldik. Let's buy this dress. Gəlin bu paltarı alaq 33-cü testə. Gəlin paltarı alaq. Though it is too short. Baxmayaraq ki, o çox qısadır. It is just your size. Bu tam sənin ölçündədir. Tam sənin razmerindədir. B variantı olacaq. Because I don't like it. Çünki xoşlanmıram. If you don't need it. Əgər sənə ehtiyac yoxdursa. Because it's too small for you. Yox, B variantı doğrudur. 34-cü suala gəldi. Hekayənin məntiqi ardıcılığını göstərin. Why it took you only 5 minutes to do it, cried the baker. Mən burada video düzəldirəm. Eşiddə də deyəsən səyyar satıcı vardı. Qışqırır dayanmadan. Deyəsən dəhsini qodur. Bir sonraki videoda pəncərəni örtəcəm. İndi örtməyəcəm. The painter did not ask, yes, it took me. 4-dən başlayardım. 4-dən başlayaq. A rich London banker asked a well-known painter to do little thing for his album.
Dörtlən başlayırıq. Demək, balaca zəngin bir banker soruşdu, rəssamdan bir şey tələb elədi çəkməyə. The painter did it. Rəssam bunu elədi. And asked $100 və 100 dollar soruşdu. 100 dollar soruşdu. Bir, why it took only 5 minutes and do it, cried the banker. Nə görə? Bu 5 dəqiqə vaxtı 5 dəqiqə var apardı axı. Yes, it took me 20 years to learn how to do it in 5 minutes. Bəli, bu mənim 5 dəqiqəmi aparıb 20-20 aparıb 5 dəqiqədə necə eləməyi öyrənmək. Bu testdə 4 2 1 3 hardadır Y variantındadır. Bu testi eləyə bu ilin bir testini düşündüm və teknika test sorusunda da var. Amma zarafat olan tərəfini düşünəcəm. Yəni biraz orada biraz deyək ki, nə oldu? Biraz gülməli bir tərəf oldu. Nədir o gülməli tərəf? Burada deyir 100 dollar istəyir. 100 dollar. Baxın 100 dollar istəyir. 5 dəqiqədə bir iş görür, 100 dollar istəyir. Amma artıq indiki kitablarda 3000 dollar istəyir. Yəni şey, testlərdə də inflyasiya olur. Əvvəl əlbəttə ki 1993-cü ildə 100 dollar çox idi. Yadıma gəlir 1993-də orta əmək haqqı zat 10 dollar idi ya da 20 dollar idi. Belə bir şey idi. Yəni onun üçün 100 dollar məndə yox, 10 dollar. 10 dollar ola bilərdi hətta. 10 dollar 20 dollar arası bir şeydi. İndi isə 3000 dollar. 3000 dollar da indi eləyir maaşımız, yəni 3000 dollar eləyir təxminən 5000 manat. İndiki testlərdə yəni manat yazaq bura. İndiki testlərdə 3000 manat yazırlar. Burada 3000 dollar yazırlar, burada 100 dollar yazılıb. 100 dollars. 100 dollar yəni 93-də çox pul imiş. Yəni görürsüz testlərdə də dəyişiklik olub. İnflyasiya testlərdə də gedib. Gülməli bir tərəf idi. Maraqlı olan üçün dedim, getdik. Amma bu testin eynisini sadəcə dolların miqdarını dəyişdirib veriblər. Şeydə var, maciz təqiqə sınağında var. 35-ci testə gəldik. Mənim mətnin məzmunu tamamlayan cümləni seçin. Helen comes from a big city. Helen böyük şəhərdən gəlir, yəni böyük şəhərdir. During the holiday she went to spend a week on her uncle's farm. Tətil ərzində o gedir bir həftə keçirməyə gedir fermiyə, dayısının firməsinə. It was her first visit there. İlk ziyarət idi orada. Her uncle who was very glad to see her. Onun dayısı kim ki onu xoşad idi görməyə. Did his best. Əlindən gələni elədi to make stay a pleasant one. Orada qalmağa sevindirmək üçün, orada onu sevindirmək üçün hər şey elədi. On the farm she rode a horse. Ride a horse. Ride çapmaq deməkdir. Demək o at çapır. Keçmişdə də rod idi. At çapır. Run in the fields. Sahədə qaçır and ate fruit. Və meyvə yeyir. Fresh from the trees. Ağaçdan sivilci meyvələr yeyir. She enjoyed her holiday so much that o qədər çox əylənir ki, when the day for her to return the city came, she was very sad to leave. O qaydanda şeylər qayıtmaq vaxtı gəldə o çox üzülür. Holiday lasted for a week. Burada nəsə during the holiday she spent a week. Baxaq. 35-ci sualda uşaqlar burada baxın spend a week. Baxın yuxarıda. Bu cümləyə baxın during the holiday she went to spend a week on her uncle's farm. Demək gedir bir həftə keçsin dayısının fermasında. Demək bir həftə davam edir onun tətili. Doğru cavabımız A variantı oldu. A variantı. O birisi variantlara da baxaq görək nə deməkdir. Parents often sent her to farm. Valideynləri onu tez-tez göndərir. Yox, birinci dəfə idi oraya gedirdi. Uncle left the farm and went to the city. Dayısı tərk edir fermanı və gedir. Yox. Dayısı əlindən gələn erik o sevilsin. Greatest pleasure was to ride a horse. Ən böyük ləzzət onun at minməsi idi. Yox, demir orada böyük ləzzət idi ya da nə idi. Yox. Nə qədər böyük olduğunu demir. Life on the farm was very sad one. Həyat, fermadakı həyat çox üzüntülüdür. Yox. Üzüntülü olub olmadığını demir, amma deyir, fermadan çıxanda üzülür. Fermadan çıxanda üzülür. Doğacağımız A variantı oluşuqlar. Bununla da Bakı 1993-cü il B variantını izah elədi. Bunun dalınca Naxçıvan gələcək. 1993-də Naxçıvanda olan imtihanın suallarını sizə yükləyəcəm.
Baxmağı unutmayın, baxıb şərh yazmağı unutmayın uşaqlar. Şərh yazıb like eləyin və dostlarınıza da məsləhət görürüm ki, imtahana hazırlaşanlar üçün yaxşı bir vasitədir, amma belə deyək 93-cü ildə də çətin olub suallar. Elə də asan sual deyilmiş. Olur uşaqlar, sağ olun, uğurlar. Biz burada videonu saxlayıram.